Azərbaycanda uşaq pulunun verilməməsi və yaxud da verilməsi bir şəxsdən asılı ölkə başçısı. Uşaq pulunu verin ki, heç olmasa kasıb ailələr evlərinə ət ala bilsinlər, ailələrini sevindirsinlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert iş yerlərinin olmadığını, qiymətlərin də durmadan artdığı bir zamanda heç olmasa vətəndaşlara uşaq pulunun verilməsi lazım olduğunu bildirib. Və ölkə başçısına müraciət edirik ki, Azərbaycanda durum olduqca acınacaqlıdır. Yəni, işsizlərin sayı çoxdur. Kasıbçılıq, demək olar ki, yoxsulluq yüksək səviyyədədir. Və bundan da ən çox əziyyət çəkən uşaqlar. Bax, bu haqda deyil. Ölkə başçısı yəqin, deməli, o şəkilləri görmüşdür. Azərbaycan torpaqlarını azad edən zaman şəhid olan bizim evladların hansı şəraitdə yaşadığını. Bu fotolar bütün ölkəni, nəinki ölkəni, dünya ölkələrində yayılmış. Avropa ölkələrində yayılmış. Bizim Avropada yaşayan deməli soydaşlarımız onu yaymış. Necə olur? Azərbaycanda 90% demək olar ki, bunu görür. Prezident aparatında bunu görürlər. Ola bilərmi? Bilirsiniz, mən istəyirəm, həmi bizim, deyək ki, bizi izləyənlərin yanaşması düzgün olsun. Və biz o sualı düzgün istiqamətə yönəldə bilərik. Azərbaycanda uşaq pulunun verilməməsi və yaxud da verilməsi bir şəxsdən asılı, ölkə başçısı. Bugün ölkə başçısı, əgər tapşırıq versə ki, uşaq pulu verilsin, hər uşağa 100 manat ayda uşaq pulu verilsin, və burada ayrı seçkilik də yaratmağa ehtiyac yoxdur. Hansı məmur, məmurların əksəriyyəti bilirsiniz ki, rüşvətxorluqla məşğuldur, korrupsiyadan məşğuldur, onların heç bir problemi yoxdur. Onların demək olar ki, xarici ölkələrdə də villaları, ondan sonra ticarət obyektləri, mehmanxanaları, yəni istənilən qədər daşınmaz əmlakları var, hətta daşınan əmlakları var. Ola bilsin onların nəvələrinin uşaq pulunun ehtiyacı yoxdur. Ona bilsin, bəzilərinin uşaqlarının uşaq pulunun ehtiyacı yoxdur. Onlar imtina edə bilərlər. Ölkədə 2 milyon 500 min uşaq var ki, deməli 18 yaşına qədər. Onların hamısına uşaq pulu verilməli. Və biz o rəqəmi demişdik. Təxminən 3 milyon 500 min, üzr istəyirəm, 3 milyard 500 milyon manat vəsaitə ehtiyac var. Və Azərbaycan üçün bu elə bir böyük rəqəm. İndi bir 5-10 adam deyək ki, taksi sürür, onunla gəlir əldə edir. Bunlar onu da bizə çox görürlər. Yəni elə bir durum yaranıb ki, bu ölkə. Deməli, iş yeri yox. Dediyim kimi, hər şey baha və getdikcə də bahalaşır. Və bunlar da siyasətində hər hansı bir dəyişiklik etmir. Uşaq pulu verin və. Verin uşaq pulu. Bu o kasıbların heç olmasa evlərinə bir kasıblar ət ala bilsinlər, süd ala bilsinlər, o uşaqlarını sevindirə bilsinlər, onların dərmana ehtiyacı var, onu ödəsinlər. Nə bilim, sonra ola bilsin, indi uşaqlarına kitab alsınlar, və yaxud da müəyyən avadanlıqlar alsınlar, onlar yaxşı təhsil almalı. Yəni, durum belədir, və bunlardan nəsə gözləmək yaxşı istiqamətə mən inanmıram.